Salam, hər vaxtınız xeyir olsun. Mən Günay Cəməlova. Sizlər üçün yeni mövzunu izah edəcəm, lakin izaha keçməmişdən əvvəl qısa olaraq Dəstlərimiz haqqında məlumat vermək istəyirəm. Belə ki, 5, 6, 7, 8 və 9-cu siniflər üçün onlayn şəkildə video dəstlərlə hazırlığımız mövcuddur. Həmçinin ibtidai sinif müəllimləri üçün də miqə və sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri üçün də hazırlığımız mövcuddur. Mən indi burda siniflər haqqında sizə qısaca məlumat vermək istəyirəm ki, hər sinif üzrə baxın, burada görürsüz də siniflər qeyd olunub. 5, 6, 7, 8, həmçinin 9-cu sinif də var. Hər sinif üzrə deməli, dəstliyin izahı verilir. Dəst də mövzular olur. Onların sahəsi verilir. Daha sonra mövzulara uyğun şəkildə dərslikdəki tapşırıqlar işlədilir və bununla yanaşı, yəni işlədik düz öyrəndik. Daha sonra əlavə vəsait işləməyəsiniz. Əlavə vəsaitlərimiz də Namazovun çalışmalar kitabıdır və Dövlət İmtahan Mərkəzinin riyaziyyat kitabıdır ki, həmin kitablar üzrə olan suallar da hər sinif üzrə izah edərək. Baxın, 5-ci sinifdə sizə dərslərimiz hansı şəkildə olur göstərim. Digər siniflərdə elə buna uyğundur. Gördüyünüz kimi belə bir səhifə açıldı. 5-ci səhifə üzərinə vurdum, belə bir səhifə açıldı. Mən sizə nə dedim? Məhz hər sinif üzrə dərsliklər izah olunur. Baxın, dərsliyin üzərinə vururuq, gördüyünüz kimi və dərslikdə olan bütün səhifələrin izahı video dərslər şəklində artıq yerləşdirilib. İstənilən birinin üzərinə vurub istədiyimiz mövzunun izahına baxıb tapşırıqları yerinə yetirə bilərik. Dərsliklər YouTube-da ödənişsiz şəkildə də paylaşılıb. Daha sonra Namazovun 5-ci sinif üçün çalışmalar kitabı da baxın, bu şəkildə izah olunub. Həmçinin lakin tam mərkəzinin birinci və ikinci hissəsində bu şəkildə izah olunub. İstədiyimiz səhifənin üzərinə vururuq. Baxın belə video dərslər gəlir. Oradakı bütün tapşırıqları izah eləmişik. Hər birinə baxıb öz yəni mövzuları qəşəng öyrənə bilərsiniz. Yaxşı öyrəndiniz, sonra nə edirsiz? Heç nə. Mövzuları öyrəndikdən sonra sınaqlar istəyirsiniz. Sınaqlarımız da var və sınaqlarımızın video dərsləri də var. Baxın belə daxil oluruq üzerinə vururuq. Aha, belə səhifə açılır. Sonrasınağı işləyirik, məsələn, A bəndi yekunlaşdırırıq, yekunlaşdıq. Daha sonra bizim nəticələrimiz görsənir və baxın, video dərs görsənir. Yəni sınağın izahı görsənir. Yaxşı, dərslərimizə qoşulub yararlanmaq üçün etməlisiniz. 077 70, 325 7077 nömrəsi ilə yazmalı və yaxud zəng etməlisiniz. Buyurun, qoşulun. Siz də öyrənin, biz də öyrədək və ə, İmtahanlara tam şəkildə hazır olaq. Keçən mövzu izahına. 6-cı sinif riyazət dərsinin növbəti video dərsimizə başlayırıq. Açırsınız kitablarda səhifə 76-nı. Mövzumuz bundan əvvəl olmuşdu müsbət və mənfi ədədlər, sonra olmuşdu ədəd oxu. Ona uyğun tapşırıqlar var idi bu səhifədədir. 9, 10, 11-ci tapşırıq uzun və setin görünə bilər, amma həll eləyəndə çox asan suallardır. Gəlin başlaq 9-dan. Verilmiş termometrinin şkalasını şəkil 1, şəkil 1, bir bax, bax budur. Şəkil 1 budur. Görürsüz? Yazılıb bu şəkil 1. Bax burada yazılıb şəkil 1. Aha. E, verilmiş termometrin şkalasıdır bu. Və dəftərinizə çəkin. Bunu çəkmək problem deyil. Xətt çəkcəsiniz, üz üstə nöqtələri qoyacaqsınız. Sonra deyir ki, "Və havanın 1 yanvar tarixinə aid olan temperatur göstəricilərini onun üzərində qeyd edin." Məsələn, deyir ki, Bakı 8 dərəcə səcisidir. Gəlin Bakını tapaq. 8 dərəcə səcisidir. Bax bu 0-dır yuxarı e, müsbət, e, aşağıda mənfi. Çox problem yoxdur ki, burada 8 dərəcədirsə, deməli Bakını burada yazsın. Yazıram qabağında Bakı. Bu qədər sağdadır. Sonra nə deyib? Moskva -15 dərəcədirsə, -15 ardıdır. Bu 0-dırsa, aşağı düşəndə o da yazıldı. -15 burdadır. Deməli burada yazsın, bax bura yazsın Moskva. Moskva. Yazdıq. Sonra Berlin Mənfi -9 dərəcə Selsidir. Berlində hava -9 ardadır bax burada. Buruday yazsan Berlin. Bunun haqqından tut tapşırığı var. Berlin. Sonra Paris 1 dərəcə Selsi, müsbət 1, yəni 0-dan bir dən yuxarı. Onu özləri yazıb görürsüz bizim kimi yazıblar. Ee, sonra yazıb Roma 5 dərəcə Selsi. 5 burdadır. Deməli Romanı buğun qabağında yazsın. Roma. Sonra Varşava Mənfi -12 dərəcə Selsi. -12 ardadır bax burada. Buruday yazsın Varşava. Varşava haradır bir söz? Polşanın şəhəridir. Varşava. Berlin haradır? Almaniyadır. Moskvadır Rusiya. Roma haradadır? İtaliya şəhəridir. Bakıdakı təbii ki biz Azərbaycan şəhəridir. Bu məlumatları də belə yazırsız qalsın. 9-cu tapşırıqımız bitdi. Və salam. Bu idi 9. Siqram bunu. Keçdik 10-cu tapşırığa. Şəkildə verilmiş ox üzərində dünyadakı bəzi dağ zirvələrini və dəniz dənliklərini təqribi e, metrlərlə təyin edin. Şəkil 2-dir özü. Baş şəkil 2 də budur. <laughs> Özləri veribəm. Burdur çox asandır. Şəkildə görə ən hündürlüklü və ən dərindəniz hansıdır? Gəlsən. Deyək ki, təyin elə ki, təyin elə ki, hansı dağın hündürlüyü təxminən nə qədərdir? Yəni ki, hansı zirvənin hündürlüyü təxminən nə qədər və hansı dərinliyi təxminən nə qədərdir? Bunu şifaya baxanda görürsüz bar. Elbrusun hündürlüyü təxminən 6000-dir. Çünki 6000-ə çox yaxındır. 5000-ə yaxın deyir ki, 6000-ə. Təxminən ona görə 6000 deyəcəyik. Təxminən 6000 metrdir. Mont Blanc zirvəsinin hündürlüyü təxminən 5000 metrdir. Etna-nın hündürlüyü təxminən 3000 metrdir, 3000-ə yaxınd Olimp də təxminən 300 metr idi, 300-ə yaxındır. Vezuvi zirvəsinin hündürlüyü təxminən 1000 metr idi, görəsən 1000-ə yaxındır. Xəzər dənizinin dərinliyi görəsən 0-dan da aşağı düşüb, dərinlikdir də. Dəniz nə olur? Dərin oradan sündür olmur ki, dərinliyi təxminən 1000 metrdir, yəni ki, mənfi 1 yazıb Qara dənizin dərinliyi təxminən 2000 metrdir, Qırmızı dənizin dərinliyi təxminən 3 metrdir, Yapon dənizinin dərinliyi təxminən 4 metrdir. Versə salam. Yəni bu cümləni yaza bilərsiz. Daha yazmıram. Suat yer tutmasın. Çox asan bir tapşırıqdır. Və bir də nə axırdır ki, ən hündür zirvə və ən dərin dəniz hansıdır? Ən hündürü ən yuxarıdakidir Elbrusdur. Burada verilən şəkil verilən məlumatların ən hündür zirvəsi Elbrusdur, 6000 metr. Mm. Ən dərin dəniz də burada verilənlərdən Yapon dənizidir. Necə yaxındır? 4000-ə mm yaxındır. Təxminən 4000 metr mm dərinliyi var. Versə salam. Bu oldu bizim 10-cu tapşırığımız. Hə. Çoxlu su maraqlı. Yəni bu 11-ci tapşırıqdır. E, Çoxsa elə görək ki bu setin tapşırığıdır, amma setim bir şey yoxdur. Bir də onu səliqə ilə aşağı salın. <laughs> Əla. Çevrə boyunca hərəkət. Birinci məlumat verilib. Deyək, çevrə üzərindəki bir nöqtədən digərinə keçmək üçün çevrə boyunca saat əqrəbi hərəkətinin əks istiqamətində və ya saat əqrəbinin hərəkəti istiqamətində hərəkət etmək lazımdır. Baxın, burada istiqamətdə göstərəm. Lap burada mən özüm də göstərim, sonra kəsəyi o şəkildə də baxarıq. Bax, çevrə üzrə hərəkət, yəni ki, bax mən siz bu nöqtədən o, öz çəkiminə əsasən də göstərim, o daha səliqəli gəlir. Məsəl üçün bax bu, bax bu nöqtədən B-yə getmək və ya C-yə, D-yə getmək istəyirəmsə, mən hansı istiqamətdə gedirəm? Bax belə gedirəm də. Başqa cür də gedə bilərəm. O haqqda danısam, tutaq ki, mən bu istiqamətdə getmək istəyirəmsə, Bu nə olacaq? Saat əqrəbinin əksi. Bəs belə getmək istəyəmsə bu nə olacaq? Saat əqrəbi istiqamətində. Bu çəkim göstərmir amma sənin üçün saat yoxdur. Başı düşür gözü çox asan sualdır bu əslində. Hələ ki bu hissələrin başa düşməyə sərf eləyin. Son halı çox asandır. Bax saat nəzər olur? Burada 12 yazılır, burada 1 yazılır, burada 2 yazılır, düzdür? Burada 3 yazılır, burada 4 yazılır. Saat əqrəb Saat əqrəbi necə hərəkət edir? Saat 12-dən sonra keçir 1-ə, sonra 2 olursa, o 3 olur. Yəni saat əqrəbi bu istiqamətdə hərəkət edir də. Görürsünüz? Bax ona görə bax burada oxuna qoydu ki, bax bu saat əqrəbi istiqamətidir saat əqrəbi istiqaməti. Saat əqrəbi istiqamətində hərəkəti mənfi ilə işarə edirlər. Saat əqrəbinin əksinə, ə, saat əqrəbi istiqaməti budusa əksi tam əks tərəfə olmalı. Bu da əksi deməkdir. Əksinə istiqamətdə müsbətlə təyin edirlər. Niyə? Çünki burada, çünki burada, məsələn bax bu OA xətti var ha. Mən bunu, mən bunu yuxarı qalxısam Məsələn, mən artıq bilirəm cavabı, yəni ki, məsələni oxumuşam, burada 45 dərəcə fərq var, onu deyicəm hardan gəlir çıxır. Mən bunu bax bu xəttdir, yuxarı qalxıb burda bir dənə də xətt çəksəm, nə oldu? 45 dərəcəli müsbət 45 dərəcə bucaq yaradıram. Amma mən bu xətti aşağı çəkəndə artıq nə olur? Mənfi o, yəni bu istiqamətdə gedəndə ona görə mənfi deyirəm. Bu istiqamətdə gedəndə isə saat əqrəbin əksi istiqamətində gedəndə bu əksində onu müsbət deyirəm. Bunun mənasını başa düşürsüz, başa düşməsə də həll edə bilərsiniz, bunu əslində çox asan tapşırıqdır, sadəcə o mən tam ətraflı izahı da verirəm ki, niyə mənfi, niyə müsbət deyirlər. Yəni bu reis bunun başa düşməsə də olar, amma başa düşməyiniz üstünlüyünüzdür. Yaxşı, kim başa düşsə əlavə edirəm, başa düşmədiksə problem deyil, yəni, gəl ardını oxuyaq, çünki bunu rahat həll edə biləcəksiniz. Deyirik ki, çevrə üzərində göstərilən nöqtələr 18 bərabər hissəyə bölünmüşdür. Yəni bu çevrəni 8 bərabər hissəyə bölüb bu 8 dənə nöqtə. Çevrənin də dərəcə ölçüsü nəçaydı? 360 dərəcə. Deməli onda bu bu nöqtələr bu çevrəni 8 dərəcəsində 8 bərabər hissəyə bölüb, düzdürmü? Birax 8 bərabər hissəyə bölürük. 360 / 8-ə böləm cavab olur 45 dərəcə. Bu nəyi göstərir? Yəni ki hər bu bir dənə belə qöz bu 45 dərəcə deməkdir. Bu, bu da 45. Yəni ikisi bir yerdə 90 olur. Bir dənə 45 olsa, bax bu da 45-dir. 135 olur. Bir dənə 45 180 bir dənə 45 225 bir dənə 45 toplayıram da mə? 270 bir dənə 45 nəçi olur? 315 bir dənə 45 oldu 360. Görəsən 360 dərəcə fırlandı, gəldi öz yerinə. Yəni ki hər iki hərf arasındakı gövəs, bax bu hissə, bax bu hissələr aralar 45 dərəcə sayılır. Bunu da başa düşdüm. Sonra gəldi bura, aşağıdakı şərtlər olsun. A nöqtəsindən C-yə keçmək üçün keçirəm birbaşa sualını oxuyuram. OA radiusunu neçə dərəcə döndərmək lazımdır? Bax, OA radiusunu, OA radiusunu, bax bu radiusu. Neçə dərəcə döndərmək lazımdır? Sonda dedik ki, daha e, bunu neçə üsulla etmək olar? Buna zəhv verəcəyik. Daha bir nəcə nöq nöqtədə yerləşməsi özünü qeyd edədim. Bunu axırda deyərik. Deməli, A-dan C-yə keçmək üçün bax bu radiusu, o A radiusunu, radius də bir saniyə də çevrənin mərkəzi ilə çevrənin hər hansı bir nöqtəsini birləşdirən düz xətt parçasına biz radius dedik. Deməli bu OA radiusunu neçə dərəcə tərpədməliyəm ki, mən gedim C-yə keçim. Yəni ki, bax bura gəlim. Bax bunu mən necə çevirə bilərəm? Bax bu istiqamətdə gedə bilərəm. Yazıram bura A bəndi cavabını buraya yazasam elə A bəndi. Yəni bax bə, bu müsbət istiqamətində görs, orada a, nə, nə üçün müsbət, nə üçün mənfi et bunu bilməsəz də həll edə bilərsən. Özü deyib bizə. Bax bu müsbət istiqamətində mən cəyə gedə bilərəm də bu A-nı bax bə, belə qalxıram bura, sonra da bura. Yəni bax döndələrəm. Demə nəçə dərəcə döndərmiş olacağam? 1 2, 2 dənə bax bu qövsdən. Bax 360-a bölmüşəm 45 tapmışdım. Hər balaca qövs 45 dərəcə deməkdir, düzdür? Deməli A-dan C-yə getmək üçün 45, bu da 45, 90 dərəcə bunu döndərsəm gedib C-yə çataram. Cavab oldu 90 dərəcə. Özü nə 90 dərəcə, müsbət 90 dərəcə. Çünki saat əqrəbinin əksinə gedirəmsə və bu istiqamətdə özünü göstərir. Bu müsbət deməkdir. Müsbət 90 dərəcə döndərsəm A-dan C-yə keçərəm. Ve bunun ikinci usulda var mı? Göz soğuşmuş diye bunun ne, ne şey usulda halletmiyor? İki usulda. Bir bele gelebilirsen kısa yoldan. Bir de uzun yoldan da Sen A'dan böyle kuru vuru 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 vuru, vuru gel bir gel, gelebilirsen C'ye Bu da olar Yani bu ikinci usulda. Uzun olacak ama ki bu da bir yoldu. Diyemezsin ki yok mu A'dan C'ye gelebilmem. Gelebilirsin. Uzun olacak ama gelebilirsin. Onda nəcə dərəcə dönəcək? Mən bilirəm ki, bax bu istiqamətdə, a-nın 2-ci cavabını yazıram. Bura mənfinə yazıram indi də. Çünki artıq mən a-dan c-yə bax bu istiqamətə gəldimsə, bu nə deməkdir? Saat əqrəbi istiqamət deməkdir və buna mənfi deyirlər. Onda bura mənfi yazıram və istəsam sayıram. 1 2 3 4 5 6. A-dan c-yə kimi 6 də belə atdım, atmalıyam. Hər addım da 45 dərəcədir də. Onda mənfinə yazmışam indidən. 6-nı vururam 45-ə. Çünki 6 də səriz 45 dərəcədirmi də axır? 6.45-də neçə cavab? 200. E, mən burda cavabı 45 90 tapmışdım ha. Hə. 6.45-ə vura nəçə oldu? Cavab 200 e, 80 300 nə oldu? 240 o da 30. 270 dərəcə. Yəni cavab olacaq mənfi 270 dərəcə. Yəni ya müsbət 90 dərəcə döndərməlisən, ya da mənfi 270 dərəcə döndəlib gəlib c-yə çıxa bilərsən. Vəssalam. Digərləri daha asan olacağıq. Artıq burada biz vəziyyəti başa düşük. B bəndinə keçdik. A nöqtəsindən K-ya keçmək üçün. Bax A-dan K-ya keçmək istəyirəm. Yaxın yol budur görürəm. Deməli birinci yol budur ki, bunu bu qədər döndərərəm A-dan K-ya. İstiqamət də verilib. Deməli bunun cavabı mənfi olacaq bu 1, çünki bu istiqamət mənfi sayılır. Yəni mənfi neçə dərəcə döndərməliyəm? Bu necədir? Bir dənə arı var aldı. Bir arada neçədir? 45 dərəcə. Cavab -45 dərəcə. İkinci yol da odur ki, mən burdan getmərəm, qudu vururam, uzunuzadı başa belə fırlanaram, gələrəm K-ya. Bax A-dan belə fırlanıb gələrəm K-ya. Bu da olar. Gəlib çıxsan da o yolundur K-ya. Sadəcə neçə addım atsan baxıram 1 2 3 4 5 6 7 addım atıram K-ya gəlmirisən. Özü də bu nəyisədir artıq? Bu müsbət istiqamət sayılır. Yəni ki 7-də 45 dərəcə döndərirəm. Çünki hər biri 45 dərəcə deməli. Yəni 7-nin 45 dərəcə necə olur? 7-ni də 45-ə vura biləndə cavab olacaq 315 dərəcə. Yəni ki ya A-nı -45 dərəcə döndərməlisən, yəni bu istiqamət 45 dərəcə gəlir K-ya, ya da ki müsbət 315 dərəcə. Yəni bu istiqamətdə belə tursa, bunu döndürə-döndürə gəlirsən, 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 çıxırsan K-ya 315 dərəcə. Bu oldu B bəndinin cavabı, keçdik C bəndinə. C bəndinə baxırıq. A nöqtəsindən D-yə keçmək üçün. A burada, D hardadır? Burdadır. Birinci addıma gəlirik. Bu müsbət istiqamətdə gedərəm. D D-yə bax, müsbət istiqamətdə saat əqrəbinin əksi istiqamətində bax. 1 2, 3 addım atsam, yəni A-dan B-yə gedəcəm. 1 addım B-dən C-yə, 2 addım C-dən də 3 addım. Özü müsbətdir. Müsbətdirsə ələ 3 dənə 45 dərəcə döndərməliyəm bunu. 3ü də 45-ə vuraanda 45 dərəcə cavab olur 135 dərəcə. Bu Bir, birinci yolum. İkinci yolum nə olacaq? Mən A-dan D-yə gedirdim də, düzdürmü? A-dan D-yə. Belə də gedə bilərəm də əks e, saat əqrəbi istiqamətində, yəni mənfi istiqamətdə. Onda burada mənfi olacaq cavab. İndi mənfini yazım, mötərizədə əməliyyatlarıma aparım və qabanda mənfiyi unutmayım. Baxıram A-dan D-yə gəlmək üçün neçə atım atmalıyam? 1 2 3-cü atdım, 4-cü atdım, 5-inci atdım. 5-nə atdım atmalıyam. Hər atımın neçə dərəcədir? Hərisi 45 dərəcə deməlidir. Yəni 5-nə 45 dərəcə dönməliyəm. 5-nə 45 dərəcə neçə edir? 5 x 45-ə vuranda məxrəci indən yazın. Cavab olur 225 dərəcə. Bu da oldu. Zeybənin cevabı. Yəni ki, ya belə 135 derece dönməlisən, müsbət istiqamətdə, saat əqrəbinin əksi istiqamətində, ya da saat əqrəbi istiqamətində, yani ki, mənfi 225 derece dönməlisən. Ya belə fırlanıb gelmezsen bu mənfi 225 derece olur. Keçdik C bəndinə. A nöqtəsindən Y'ye yə keçmək A buradadır, Y buradadır. A'dan Y'ye Y-yə ya belə dönərəm, ya da belə dönərəm. A-dan Y-yədirsən belə döndüsəm, nə sı attım, atsın. 1 A-dan B-yə 1, B-dən C-yə 2, C-dən D-yə 3, D-dən Y-yə 4. 4 dənə attımsa, 45 dərəcə deməkdir. 4-ü vururam 45-ə, cavab olur 180 dərəcə. Yəni ki, müsbət, bu istiqamət müsbət sayılır. Belə gəlsə müsbət olur. Müsbət 180 dərəcə. Amma belə getsəm nə olacaq? Yenidə 1, 2, 3, 4 attımsam, yenidə 4-ü 45-ə vuran da 180 dərəcə eləyəcək. Amma ki, bu dəfə nə olacaq? əks istiqamətdə. Yəni saat əqrəbi istiqamətində gedirəm getməyə. Amma bu mənfi saydır axı. Deməli yəni, bu istiqamətə getməyin mənfi sayısa cavab mənfi -180 dərəcə olacaq. Deməli variantlardan biri 180 dərəcə, yəni ki, bir bu variantla gedə bilərəm. Bir də başqa üsulla -180 dərəcə dönməklə də gedə bilərəm. Yəni ki, saat əqrəbi istiqamətində gedib çata bilərəm, saat əqrəbinin ədahac e, bu saat əqrəbinin əksidir. Saat əqrəbinin əksi istiqamətdə gedib A-dan Y-yə çatmaq olar, saat əqrəbinin öz istiqamətində gedib A-dan Y-yə satmaq olar. Budu oldu bizim nümunəci <coughs> idi 11 taxtamız zabı. Əslində o qədər çətin deyilmiş, gördüz. İndi başqa nə sualdır? Daha bir neçə nöqtənin yer dəyişməsinə özünüz qeyd edin. Artı bunu özünüz qeyd eləyin, o oh, boydu izah vermişəm, başa düşərsiz. Yəni qoy bir dəyim mən şifahi üzə. Məsələn, C-dən E-yə keçmək istəyirəm, düzdür? C-dən E. Bu dəfə deyirlər ki, C-dən E-yə keçmək üçün OC radiusunu neçə dərəcə döndərməliyəm? baxıram mən bax bu istiqamətdə getməliyəm də düzdür bu istiqamət hansı istiqamətdir bax budur da amma belə getmə buna müsbət demişdilər də demə C-dən E-yə getmək üçün 45 bu da 45 2 dənə 45 gəlmir yəni 90 dərəcə bax müsbət 90 dərəcə oldu cavab C-dən E başqa üç ola necə gedə bilərəm bax bu istiqamətdə fırlamaqla bu istiqamət nə idi mənfi idi deməli mənfinindən yazım mənfi 1 2 3 4 5 6 düzdür altından C-dən Y-yə keçirdim, demə? Altında 45 dərəcə dönməyirəm. Altında 45-ə vuranı da şərh edirəm. Cavab belə edir, 270 dərəcə mənfisi də var. Yazıram -270 dərəcə. Yəni C-dən Y-yə keçmək üçün ya 90 dərəcə müsbət 90 dərəcə döndərməlisən bunu ya da -270 dərəcə, yəni əks istiqamətlə getməklə, yəni bu müsbətin əks istiqamətlə getməklə gəlir gedib Y-yə çata bilərsən. Və salam, bu da oldu səhifə 76-nın izahı. Ümid edirəm hər şey tam rahat başa düşə bildiniz. Diqqətinizə görə çox sağ olun. Sağ olun.